Salamlar, vaxtınız xeyir olsun, dəyərli abituriyentlər, əziz buraxış imtahanına hazırlaşan 11-ci şagirdlərimiz. YouTube platformasına keçirsiniz, orada sadəcə güvən mətin yazıb axtarışa verirsiniz. Və ilk yerdə çıxan, baxın, üz qabığı ilə tam diqqəti cəlb edir. Demək ki, güvən 120 mətin, 60 demək ki, sınaq içərisində 120 mətin ibarətdir. Və birinci sınaqdan 60-cı sınağa qədər bütün sınaqlarımızı izləyərək faydalanabilirsiniz. Daxil oluram istənilən bir sınağa, birinci sınaq və burada birinci sınaqdan sonuncu sınağa qədər bütün video izahlarla siz tanış ola bilərsiniz. Sadəcə Elnur Mehdili yazaraq da YouTube kanalımızda axtarışa verərək bizim bu video izahlarımızdan faydalana bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm.